gücün mərkəzini, müxalifət gücünü mühacirətə vermək lazımdır. Əsas burada təşkil olunmalıdır. Qərarlar burada verilməlidir. Çağırışlar burada xaricdə olmalıdır. Çünki bura əlləri çatmır. Çünki orada Azərbaycanın daxilində olan müxalifəti qılınc altına alıb əzə bilirlər, qorxuda bilirlər. İndi pulla ələ alınanları mən demirəm və yaxud da marağına xidmət edib ələ alınanları mən demirəm. Sadəcə qorxudub, əzib, həbsə atıb, çərçivədə saxlayıb, evindən çölə çıxmağa imkan verməyib bu güc altında saxladığı müxalifəti mən başa düşürəm. Amma onlar da xalqla açıq danışmış olsa ki, desinlər ki, biz gücsüzük, biz gücsüzük. Gəlin və yaxud da birləşək, siyasi oyunlar oynamayaq və hamımız birgə iş görəyin. Amma mərkəz xaricdə olsun. Mərkəz xaricdə olsun, Tural Sadıqlının əlində olmasın, Sevinc Osman qızının əlində olmasın, olsun xaricdəki mühacirət adında böyük bir birliyin əlində olsun. Yəni, bu halda, belə olan halda biz Azərbaycanda hakimiyyətin qarşısına güc göstərmiş olarıq, qoymuş olarıq. Yoxsa elə Azərbaycanda güya müxalifət var və xaricdə də biz mühacirət varıq. Azərbaycandakı müxalifət öz bildiyi şəkildə çərçivə daxilində hökuməti tənqid edəcək, bəzi şeyləri tənqid edə bilməyəcək. Xaricdəkilər də ancaq əllərindən tənqid etmək gələcək, başqa bir siyasi fəallığı olmayacaq, yəni ki, qərar vermək, çağırış etmək əllərində imkan olmayacaq, o zaman belə olacaqdır. İlham Əliyev və Azərbaycan hakimiyyəti də həmişə ürək kefi istəyən şey, kefi istədiyi vaxtda edəcəkdir, deyəcək ki, hər şeyi mən bilirəm, nə vaxt nəyi etmək lazımdır, harada etmək lazımdır, mən bilirəm. Belə də davam edəcək. Mən bəzən otururam, yəni məyusluqla fikirləşirəm ki, niyə bu qədər axı Azərbaycan hakimiyyəti niyə güclüdür bu qədər? Çünki biz zəifik. Çünki biz hakimiyyətin qarşısında güclü alternativ qoya bilmirik. Hərə öz marağına xidmət edir və birlik yarada bilmirik. Hər şey birlikdən keçir. Bilirsiniz, birlik olan yerdə yəni 5, 10, 15 qrupun mu, deyək ki, partiyanın mı, birliyin mi, təşkilatın mı, fərdlərin mi, bir yerdə olduğu zaman diktatura olmur. Ona görə parlament üsul idarəsi ilə idarə olunan ölkələrdə diktatura qurmaq olmur. Bu səbəbdəndir. Çünki fərqli fikirlər var. Çünki fərqli fikirlər var o qurumu, o birliyi böyütmək üçündür məqsəd. Özünə xidmət eləmək üçün deyil. Yəni ona görə bəzilər deyirlər ki, birlikdə çox yəni nöqsanlar var, ziyanlar var, qərar vermək aylar çəkə bilər, falan eləyə bilər. Diktatura lazımdır elə bizim kimi ölkələrə, diktatura olan idarə olunan partiya, idarə ol, diktatura olan idarə olunan ölkə, rəhbərlik. Xeyr, birlik lazımdır. Bu elə belə boş bir söz deyil. Birlik güclük deməkdir, güc deməkdir. Güc də hakimiyyətə qarşı direniş göstərmək deməkdir. O zaman bizlə hesablaşacaqdır. Hakimiyyət görəcək ki, qarşısında böyük bir müxalifət birliyi var. Əslində, mən düşünürəm ki, yəni hakimiyyətin bu cür seçkini irəli çəkməsindən keçirdiyi bu əndişə, yəni biz bunu nəzərə almalıyıq. Yəni, əndişə nə ilə bağlıdır? Saxtalaşdırmanın ictimailəşməsi. Ona görə fərq etməz biz hansı düşərgədəyik, sən müxalifətsənmi, sən ölkədəsənmi, sən xaricdəsənmi, müstəqilsənmi. Mənə elə gəlir ki, bizi birləşdirən həm də bu olmalıdır. Yəni, bu minimumdur. Yəni, ən az edə biləcəyimiz budur ki, saxtalaşdırmaya müharibə elan etmək. Yəni, onun sxemini, onun iştirakçılarını, necə işləyir bu, dəlilləri, sosial şəbəkələri doldurmaqla ki, bax, bu cür saxtalaşdırma baş verdi. Və faktiki olaraq belə deyək də, ictimaiyyət tərəfindən onun legitimliyini sual altına almaq. Biz hamımız bilir ki, saxtalaşdırma olacaq növbəti dəfə. Bax, ona görə o saxtalaşdırmanı maksimum ifşa edib və yeni seçkiyə nail olmaq. Daha doğrusu, yeni yox, seçkiyə nail olmaq. İki məsələ əsas önəmlidir. Bir, bu seçki saxtakarlıqlarını ifşa etmək. İkinci qeyd etdim ki, əgər bacaracaqsa, namizədlərimizi ortaya çıxarmaq. Yəni, bu ikisinin üzərində ciddi işləmək lazımdır. İndi ona görə dedim ki, ikinci
yəni namizədlər ortaya çıxara bilməsək, bizim əsas işimiz mərkəzləşməli və üzərində durmalı və daha çox buna yəni bütün qüvvələrimizi səfərbər etməli, sizin dediyiniz kimi bu seçkini, saxtakarlıqlarını ifşa etmək. Bunun yəni üstün cəhətləri var parlament seçkilərinin, prezident seçkilərindən bu ifşada, yəni belə deyək də, prezident seçkilərində lap namiz deyək ki, namizədi tənqid etmək, lağa qoymaq Azərbaycanda hər kəsin işi deyil. Elə deyilmi? Amma parlament seçkilərinin namizədlərini, deputatları lağa qoymaq hər kəsin işidir. Yəni insanlar hətta biz etiraf edək ki, görürük ki, izləyirik ki, insanlar qorxmurlar, çəkinmirlər deputatı ələ salmağa, deputatı və yaxud da namizədi belə də tənqid etməyə, lağa qoyurlar, alçaldırlar, gülürlər, keçirlər. Onlara dəyin dolaşan yoxdur. Və bu aktivliyi burada bu cəhətdən qeyd edirəm ki, üstündür. Yəni biz aktivliyi daha çox yarada bilərik. Rayonda sevilən insanlar da hakimiyyətin namizədi deyil. Yapa alternativ özünə güvənib və özünü təsdiq eləmək istəyən şəxslər ola bilər, çıxsın. Heç bizlə kontakta olmayan şəxslər olsun. Bax, onlara da biz dəstək ola bilərik. Və yaxud da bax, onların ətrafında o yapçı və yaxud da yap cildində olmayan başqa, amma yap xislətində olan deputatlara qarşı mübarizə aparan bir o həmən rayonlarda biz təşkilatçılıq yarada bilərik. Və o çağırışları bizim kanallar vasitəsilə də çağırışları edə bilərik ki, çəkdiyiniz videoları, şəkilləri, gördüyünüz saxtakarlıqları göndərin bizə, xəbərləri göndərin bizə. Onsuz da həm prezident seçkiləri ərəfəsində bizə seçki komissiyalarından, hətta seçki günündən həftələr öncədən məktəb müəllimləri, məktəbdə çalışanlar, karşılıqda iştirak edənlər və s. bu şahidə olan saxtakarlıqlarını şahidə olanlar bizə xəbərlər göndərirdi və biz də yayırdıq onu. Yadınızdadırmı ki, biz xəbərlər gəlirdi, onu yayırdıq, elə seçki günündən əvvəl biz artıq seçkinin saxtakar keçirildiyini biz ifşa etmişdik. Və bunu indi də eləyə bilərik biz. Sizin dediyiniz o təklifin üzərində mən də dayanıram ki, əsas gücümüz bu seçki saxtakarlığının ifşasına yönəlməlidir. Biz köklənməliyik, Azərbaycan xalqı ilə işləməliyik. Ümidimizi xaricilərə bəsləməli deyilik. Bu ölkə bizimdir. Azərbaycan vətən bizimdir. Xaricinin vecinə deyil ki, gəlsin Azərbaycanda demokratiyanı qursun. Onlar Azərbaycanı İraqa və yaxud da ki, Liviyaya qoşun yeritdikləri kimi qoşun yeritməyəcəklər. Biz özümüz Azərbaycanda hakimiyyət dəyişikliyinə nail olmalıyıq. Şərt deyil ki, bizim tanıdığımız adamlar olsun, namizədlər olsun. Elə adamlar üzə çıxa bilir ki, heç birinci dəfədir, sınamaq istəyir, müraciət etmək istəyir, yaxud düşünür ki, bax, mən də nə bilim, qapı-qapı gəzəcəm, cəmaata inandıracam, mən öz məhəlləmdə bunu edə bilərəm və s. Və bu cür adamları həvəsləndirmək lazımdır. Edin. Şərt deyil ki, sizi tanısınlar indiyə də, şərt deyil ki, siz partiya nə bilim nümayəndəsi olsun. Onsuz da biz dünyaya baxırıq və görürük ki, yeni nəsil, millenniallar, onlar heç belə deyək, hərəsi bir sahədəndir, şərt deyil. Yəni sən sosial şəbəkədə çox tez bir zamanda populyarlıq qazana bilirsən və s. dəstək qazana bilirsən. Ona görə mənə gəlir ki, biz bütün bu ssenarilərə açıq olmalıyıq. Sevinç xanım, mənim bir təklifim də var və bir çağırışım da var. Bizim hələ də müxalifət hesab etdiyimiz, çünki orada fədakar müxalifətçilər var. Müsavat Partiyası, Azərbaycan Xalq Cəbhəsi Partiyası, həmçinin ADR hərəkatı, indi partiya olaraq deyirlər, fəaliyyət göstərmirik, çünki partiya kimi də qeyd edib deyirlər. ADR partiyasının, hərəkatının üzvləri içərisində. Hansı ki, bu qurumlar əgər seçkilərdə elan edəcəklərsə ki, iştirak etməyəcəyik, siz içinizdən fədakar şəxslər varsa və içinizdən və beyninizdən və fikrinizdən seçkidə iştirak etmək düşüncəsi keçirsə və bu daha yaxşıdır deyirsinizsə, özünüzə güvənirsinizsə, hər halda bu partiyalardasınızsa, fədakarsınızsa həmçinin, o zaman siz də öz mövqeyinizi tək olaraq, fərd olaraq ortaya qoyun. Siz partiyanızın qərarına saygıyla yanaşmış olacaqsınız. Partiya halında seçkiyə getmir, getməyəcəkdir, bunu elan edir və yaxud elan edəcəkdir. Amma siz fərd olaraq
partiyanın adından deyil, şəxs olaraq bu seçkidə iştirak edə bilərsiniz. ADİR, Müsavat, AXCP, siyasi partiya üzvləridirlər. Bu yolda, mübarizə yolunda fədakarlıq göstərirlər indiyinə kimi. İndi fərd olaraq, deputatlığa namizəd olaraq meydana çıxa bilərsiniz. Biz tanımadığımız şəxslərlə işləməkdənsə, elə tanıdığımız şəxslərlə işləyəyin, partiyalarınız qoşulmasın, siz fərd olaraq qoşulun, tək olaraq qoşulun, ad familiyanızla qoşulun, partiyanın bağlılığınızla deyil. Və mən düşünürəm ki, Sevinç xanım, bu çox yaxşı bir təklifdir və o şəxs özü kənarda namizədliyini irəli sürsün. Fərd olaraq, tək olaraq irəli sürsün. Mümkün deyilmi bu? Qanunvericilik mi imkan vermir? Partiyanın qanunları mı icazə vermir? Xeyr, verir, hamısı verir. Və mən bir daha vurğuluyuram və çağırış edirəm ki, bu partiyalarda, qurumlarda təmsil olunan, fədakar, mübariz, özünə güvənən şəxslər varsa, meydan atılsınlar və biz də şəxsən mən dəstək verərəm, verəcəm onlara. Tək biz kənardan tanımadığımız şəxsləri axtarmaqdansa, onlara ümid olmaqdansa, xalqı da onlara ümid etməkdənsə, özümüzün tanıdığı şəxsləri biz öz çevrəsi, dairəsində, rayonunda tanıda bilərik. Onlar qoşulsunlar. Nə bilim, mən bu məsələyə biraz mühafizəkar yanaşıram. Yəni, qarışmamaq, kim istəyirsə onun özünün istəyi olmalıdır. Amma digər tərəfdən bir media resursu olaraq kömək etmək, bax, bizim əlimizdə olanı edə bilmək. Məsələn, pulsuz çıxış etməkdir, nə bilim, nə isə hansı tədbirlərini işıqlandırmaqdır, bunları edə bilərik. Bilmirəm, Tural bəy, sizin bu məsələdə mövqeyiniz? Siz ola bilər, yəni, sırf jurnalist mövqeyindən çıxış edirsiniz. Mən bu mübarizə yolunda olan bir şəxs kimi, yəni jurnalist də ola bilirəm, bloger də ola bilirəm, yeri gəlsə siyasətçi də ola bilirəm, yeri gəlsə bayraq tutan da ola bilirəm, aksiyada iştirak eləyən fərd də ola bilirəm, hamısını edirəm. Yəni yetər ki, bu hakimiyyətdən qurtula bilək. Və bunu mübarizə ilə keçirmək lazımdır. Bu seçkini elə belə başlı-başına buraxmaq lazım deyil. Həqiqətən təşəkkür edirəm sizə. Bizimlə Azad Söz kanalından Tural bəy Sadıqlı idi. Minnətdaram. Təşəkkür edirəm. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.